Emrin Qasımov bəncə futbol klubunda oynayıram. Üzüm sönürgündə çıxış edirəm. Oxşama istəyirəm futbolçu Kərim Benzimadır. Futbola belə deyək də təsadüf olaraq gəldim. Uşaqlar futbol oynayırlar məhəllədə. Mən də onların bir yerdə getdim futbol oynamağa. Qıraqdan müəllimlər baxdılar, bəyəndilər. Sabahsı gün getdim məşqə, orada xoşlar gəldi. Əncə futbol klubuna gələndə hələ belə deyək çox şey öyrənməmişdim. Bura gələndən sonra Vasimovla tanış oldum. Çox şey öyrəndim Vasimovdan. Məqsədim yaxşı bir futbolçu, güclü bir futbolçu olmaqdır və xarici klublara, hansısa bir güclü klubda oynamaq istəyirəm. Və xəyalım da odur ki, bu dəqiqə mənim ailəm, anam, atam üstündə çox əziyyətlər olub. Onların əziyyətlərini yerə vurmaq istəmirəm və yaxşı futbolçulardan biri olmaq istəyirəm. İnşallah belə də olar, böyük klubların birində oynayaram. Baş məşqçimiz Vasif Akverdiyə bizə çox şey öyrədib. Yeni futbol öyrədib, böyük futbol öyrədib. Bizə futbolda tez oynamağı, tez fikirləşməyi öyrədi və fərdi özlərimizdə çalışırıq. El olur uşaqlarla, el olur öz düşürəm, məşq eləyirəm stadionda və buna görə də Hacı Məhrəmə təşəkkür edirik ki, belə bir şərait yaradıb. Çox sağ olsun, stadionlarımız kifayət qədərdir, hər bir şəraitimiz var. Biz bazda qalırıq, çörə çıxanda balaca uşaqlar, böyüklər bizi görəndə tanıyırlar, deyirlər ki, bu uşaqlar Əncə futbol klubunda oynayır və bu da bizim üçün çox xoşdur. Mən bilirik ki, Əlincənin şərəfini görürük, qoyduruq. Boş vaxtlarda əsasən kitab oxuyuram, uşaqlarla söhbət edirəm. Elə olur, telefonda çox oynayıram. Zəif cəhətim odur ki, qabaqda çox top saxlayıram, komandorlaşan, pas verməkdə geyişdirirəm. Ən çox vaxtım keçdim komandorlaşan, demək olar ki, hamısınla mehribanıq, hamısınla demək olar ki, bütün gün bir yerdə oluruq, bir yerdə söhbət edirik. Ancaq belə ən yaxın komandorlaşanımın biri Eldosdur, Zahiddir, Elçindir, Cavitdir. Yəni, bu uşaqlarla ən çox vaxtlarımı keçdiyim bu uşaqlardır. İstəyirəm ki, böyüyüb, boya başa çatdığım Axsafar oyunda futbol məktəb açım və orada balaca uşaqlarda futbola zərb edəyim və onlar da futbolla məşğul olsunlar, Azərbaycanda futbol daha da inkişaf elətdirsinlər və onlar da istəyirəm ki, tanımış futbolçulardan biri olsunlar. Müzik